Azerbaycan'da bazı Yahudiden daha çok Yahudi olanlar yalan ve dezinformasyon yayılır. Utanmadan kızarmadan. Adamı kandırırlar ki böyle yalan diye bu. Adamı didaşıp buyurun Tamilla Gulabi. Görün sebep neden gelir. Söz konusu vatansa gerisi teferruat. Bütün dələduzlar bayağı dedim ben size. Belə başlayırlar. Vatan bərbərliyi, dövlət, Turan, Turan imperiyası, Türk, Türk oğlu. Baxın hadi qatlan. Söz konusu vatansa gerisi teferruat. Lan soğa bilirsin. Bu Tamilla Gulaminin İbar Azadənin bir de hazırladığı fəlsəfədir. Siyasi cəriyandır. Söz konusu vatansa gerisi Lomsoq, Tokave, Vezuvalma ve müdafiə edən Xanlar Vəliyevindən Hikmət Həsənov. Sevgili məhbubu mənim vətənimdir, vətənimdir, vətənim. Tamilla Gulami deyir. Vətəni çox sevir Tamilla. Onu yadlam soğumağa elə bu qədər həvəskar danışır. Və dostlar, Tamilla Gulami yazır. Fələstin əsilli ərəb siyasi fəal Rusiya kanalının müsahibəsində biz sülh içində yaşamaq istəyirik. Təhlükə olmadan yaşamaq istəyirik. Milyon insanımızın İsrail pasportu var. Verin dostlar, dirəqətdən baxın. 2 milyon insanımızın İsrail pasportu var. Və biz etnik təmizləmə aparmırıq. Biz Azərbaycan kimi deyilik. Deyə çaşıb. Başından böyük qələt edib. Güya bu hələ adam kimi yaşayan oxumuş ərəbdir. Mən bayaqsa dostlar təqdim elədim, özünüz analiz elədiniz, hamı bu qərar gəldi ki, bu sözləri ərəb, fələstini deyə bilmə, bunu İsraili deyir. Amma Tamilla Gulami bunu oxuyur, başa düşür və bunu qəstləvə bilə-bilə sosial şəbəkələrdə ərəb kimi, fələstini kimi təqdim eləyir, baxın. O sonra yazır. Ay fələstin deyib göyə dırmaşan cahillər. Əsas olan dövlət maraqlarımızdır. Az onun bunun oduna yanın. Və sonra başlayır müzakirələr dostlar. Lütfen paylaşın, indi diqqətlə mən burada verilən reaksiyaları oxuyacağım. Bunu mən nəsə təqdim edirəm bu qaydada. Vaxtınızı çox alacağım bugün dostlar. Nəzər alaraq ki, sabah 5-ci gündür, sabah 6-ci, o birisi 6-ci gündür. Canlı efirdə olmayacaq. Ona görə bu günləri biraz vaxtımız gedəcək. Bu olduqca təhlükəli bir məsələdir. Sizə xırda görsənə bilər, amma bir şey biləsiniz. Azərbaycanın ictimai şuurunu belə damla-damla zəhərləməklə çöktürürlər. Xalq aldadırlar. Yanlış istiqamətə yönəldirlər. Biz bunu kəmirməməliyik, qətiyyən. Biri yazır, baxın, bəyənənlər. Elman Abbasov, Çingiz Sultansoy, Elxan Nur Qubatlı. Mən düzü Çingiz Sultansoyla Elxan Qubatlının adını burada görəndə təəccübləndim. Cənablar,
Siz her şeyi böyle beğenirsiniz. Siz doğrudan hissedebilirsiniz ki bu kız ciddi adamdı. Doğrudan hissedebilirsiniz ki Tamil'le Gulami İkbal'a azad Azerbaycan halkının menafiği için sarışırlar. Siz doğrudan hissedebilirsiniz ki bir Arap o sözü diyebilir. Elhan Bey, sizden hiç gözlemirdim. Çünkü Sultan Soy herden birden böyle şeyler eləyir. Ama sen peşekar siyasetle meşgulsan. Araştırdın mı ki bu sözü kim diyebilir? Bu ne sözü böyle? Biz etnik temizleme aparmırıq. Bunu etnik temizlemeye məruz qalan sizcə Fələstinli diyebilir mi? Sözüm yoktu. Zaur Bayramlı, fikir verin dostlar. Vüsal Əhsanov. Bunları səsləndirirəm ki, qalsın tarixdə. Günlərin bir gün bunlar araşdırılmalıdır. Mirzə Sakitin adını gördüm orada mən. Siz də gördünüz yəqin. Mirzə, bəyənmədən öncə düşün. Vüsal Əhsanov, Polat Əhsanov, Ülviyyə Xəlil, İlham Ələsgərov, Vüsal Əhsanov, Fərid Əhmədov, Mete Kaya, Abiziya Ayer, Məhəmməd Abdullayev, Arif Məmmədov, Rəşad İskəndər. Bunlar bəyənirlər ki, Tamil desən, düz oldasan, yalanı yayaq. Deməli dostlar, sonra müzakirələr başlayır. Hələ bir fikir yazır, mən onları sizə çatdırmaq istəyirəm. Deməli, Hüseyn İnan yazır ki, Kudüs Məscid-i Aqsa biz müsəlman Türkün ilk kibləsi kutsalımızdır, yəni müqəddəs yerimizdir. Huzarlı da, Qarabağda, erməni Filistin də, yəhudi heç fərq yoxdur. Yəhudinin sonraki durağı Suriyada PKK-yı ya dəvlət qurdurub kuklalarla yönetmektir. Devamında kaçıncı sırada Azerbaycan var bilmiyorum. Ama Hüseyin İnan adlı kardeşimiz İraq bildirir. Bu Tamilla deyilən dişi məxluğa ki, ay kadın, qan başa düş, sən ne inirsən. Bugünə qədər bəklənməsinin səbəbi Türk devleti və Rusiyadır. Yəni İsrail nəyə görə bu günə qədər sizə gəlib çıxmayıbdır Azərbaycana? Bunun səbəbi Türkiyə ilə Rusiyadır. Cənab Allah yəhudiləri dost edinməyin buyurur. Sevgili Tamilla, abin olaraq yalan yazan tarixə inanma. Ağıllı insanı araşdır. Ağıllı insansın, araşdır. Filistin üzərindən örnəklə Filistin yönetimi kukladır. Filistində yəhudiyə İgidcə karşı koyanlar çoğunlukta Türk'dür. İşgalçı Yahudi'den yana olsan da acı içindeki masum insanlara hareket etmene üzüldüm. Bir bakın. Masum insanlara hakaret etmene üzüldüm. Tamil'le deyir. Aldı göre Tamil'le ne deyir? Ve şekli koy burada. Fələstin uşaqları ne gündədir? Tamilla kesir Osmanlı ləhcəsini. Abim, Yahudiye tərəf olmamamla ilgili söz yok burada. Olmamla ilgili söz yok burada. Mənim sözüm dövlətimi aşağılayanlaradır. Hatta bu paylaşımdan hemen sonra ilk yorum, kendi yorumumdur ki, çocuk katlamına her karşıyız. Bunun aksi olamaz. Türk Osmanlıca şey yazırlar, danışırlar, her dili öğrenmeye hazırdılar. Maşallah maşallah. Dostlar, Tamil'le burada cevap verir ki, mən de devletimin aşağılanmasına dözənmirəm. Deməli bu tərbiyəsiz insan yalandan bir özü informasiya yayır, yalan. Qana qana bilə bilə ki, bunu deyən Yahudidir, İsrail'in məşhur politologudur. Onu Ərəb kimi təqdim edir. Fələstinli kimi. Sonra başlayır onların əleyhə danışmağa. Bizi Fələstinlə düşmən eləmək istəyir. Bizi İslam dünyasından, Ərəb dünyasından məhrum eləmək istəyir bu adamlar. Baxın. Belə tərbiyəsli bilirsiniz, hər şeyin həddi var. Bir adam səhv eləyər. Ola bilər, insan bunu səhv eləyə bilər. Bir dəfə ki, adamı qandırırlar ki, ay qız, ay qadın, ay filan filan. Sən yanlış yoldasan, sən yalandır, bu adam Ərəb deyil. Yox. Məqsədi axı bayağı sual verdim ki, sizcə bu səhv eləyib qətiyyən. Tamillə səhv eləmir. Bunlar qəsdən uş aparırlar, bilə-bilə. Sonra Fərid Əhmədov yazır ki, Hüseyin İnana, o sizin Allahla İsrailin Allahı eyni deyil. Eyni peyğəmbərlərə inanırsınız. Eyni səmitlik
müflerdir de, biz değiliz, bize saldırmayın. Herkes arzı gelen yazır. Fuat Burhan Tamil'le Gulami'ye bu kadrları gönderir. Dostlar, bu kadrları karşım dikkatle bakın lütfen. Bu gördüğünüz İsrail parlamentidir. O Knesset diyorlar. Buyurun bakın. Kısa malumat veririm ki malumatınız olsun. Aziz vatandaşlar, değerli dostlar. Demeli bu kadrlarda siz ne göreceksiniz şimdi? Son Türkiye ve Suriye'de olan zelzelede bilirsiniz ki minlerle, 50 minden çok insan hayatını yitirdi. Düzdü mü? Bir Müslüman deputat, Arap, Filistinli deputat İsrail parlamentinde başsağlık vermeye cahit edilir. Dikkatten bakın, gör ne baş verir İsrail'de. İsrail'i benim halkıma dost kimi sırmağa çalışıp Filistinlileri düşman ilan edenler, bakın. Allah'tan ölenlere rahmet, bakın, yaralılara şifalar diliyorum. Deputat deyiz kürsüden. Yerden kalkır bir başka deputat kadın, yüz ihtiram angıra angıra hüzüm edilir kadın üstüne, bakın. Bu kadının da dikkatle fikir verin. Yadda saklayın bu sıfatını. Birazdan onu başka siz Rakus'tan göreceksiniz. Sıha, sıha, sıha. Minel Jadir, Dikro. Bakın, deyip çıkardım şu kadrın dışarı. Başkan deyip şöyle şuna sesini kessin, dışarı çıksın. Demeli, spikere talep edirlər ki, tribunası kadrın kovun, danışmağa kovun, çıkardın şey onu. Mena, sıha, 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 bu benim hakkımdı. Sen o yerinde. Ama dönür görün Filistinli deputat kadın ne deyir? Lo khabar knesset yo sen la eltem liyam. Tada. Aqamna. Tada ani la eltem liyam. Khabar knesset ma kashilestin. Fikir verin. Parlamentin sədri deyir ki genel konuş ya ümumi deyir. Türk ve Suriye milleti diye özel olarak deme. Bakın ha siz. Ha İsrail deyir bura. Hay millet. Özünün mədəni sayan. Humanizm, humanizm, dost, kardeş, bu ne? Humanizm, bu da bu. Siyonizmin sıfatı budur. İsrail'in asıl sıfatı budur. Ay millet. Parlamentli adam ölenlere başlar vermek istiyor. Biri yerden durur diye ki danışmayın, bunu atın bayrağı. Parlamentli sadır diye ki Türkiye'nin İsrail'in adını, Suriye'nin sayma. Ümumi danış ki ölenlere başlar veririk. Görün Arap, beğenmediğiniz Arap kadını ne cevap verir? עצרתי את השעון, ברשותך. כשמשחילים משפט... özde utanmaz utanmaz diyorum parlament sen ne dedi? Deyin ki, sen deyin bu mecliste oturan arkadaşlarına saygı göster. Çözmedim. Benim Türkçe dönenlere, zelzede dönenlere başsağlığı vermek saygısızlıktı. Bu da medeniyet. Ben yüreği ağrısıyla buradan diyeceğim ki, dünen Hürmetli Rüstem Rüstemoğlu'ndan bizim şair kardeşimizle danışanda Rüstem Məlim mənə bir söz dedim, mən hələ də onun təsiri altındayım. Yəqin ki, indi bazacını qoşulacaq, bu arada danışacaq. Rüstem Məlim deyir ki, Landau və bir çox Yahudi alimlərinin Nobel mükafatı laqdadınsa ki, deyir, bu adamların milləti terrorçu olmaz, terror eləməz. Mən burada Rüstem Məlimə müraciət edirəm. Landau'nun nəvələri parlamentlərində ölenlere baş sağlığı vermeye imkan vermiyorlar Rüstem Məlim. Bakın. O Steinberg, Bit, Zeyde, Vahşi, bu... Sıha? Bu məqamda deputat Arap kadını əsəbləşir. Deyin, Sayın Başkan, afiyet zədələri təsəlli etmək mi yasak? Zəzrədən deyirlər sökənləri qanunsuzluqdur, qadağandır. Parlamentə deyir ki, onlar sizin afət zədələriniz, bizim deyil. Eşitiniz? Ey, Kamran Həsənli deyin, eşitsin diqqətini. Türkçü gələndən Türk deməklə deyil. İsrail parlamentinin sədri deyir ki, qadına, Türkiyədə ölən 50 mindən çox adam, deyil, sənin zərər çəkənlərini, bizim deyil. Akilər, ha?
biz Spitakda helak olan ermənilərə yardım üçün getdik və qazıya bizi salıb öldürdülər. Ay, bədbaq insanlar. Ayıl ne? Biz belə milləti ye biz. Ay, biz düşmənimizə köməyə gidən milləti ye. Burada özünü dünya mədəni xalq kimi, landa onun əvəzi kimi göstərənlər ölənlərə baş sağlığı verməyə qoymurlar parlamentdə. Nə ki, köməyə getməyə. Okay. Belə olanda qadın əsəbləşir, deyir, onda bundan sonra siz insanlıqdan danışmayın. Sizin buna haqqınız yoxdur, deyir, insandan danışmağa. תתרגם את הדברים, ופעם הבא צריך לדאוג שיהיה תרגום מראש. אין בעיה. אבל צריך לדאוג שיהיה Yerdən qışlayır ki, iki dənə düşmən dövlətini deyirsən, bu adını çəkisə neyiniz? O da deyir ki, bu vəhşilikdir, insani bir durumdur bu. Siz deyir, bağırın, mən ölənlərə deyir, tazələrimi verəcəyəm. Qadın dirəşib, ərəb qadın, fələstənli qadın. Baxın, biz türklərə, ölənlərə baş sağlığı vermək üçün parlamentdə qadın döyüşür. Qadın təkrar eləyir, deyir ki, mən Türkiyədə və Suriyədə ölənlərə baş sağlığı verirəm. Fil hərəkət İslamiyyə əqamnə qırfət tavari min əzil nəşdə ixvanına. Yerdən də o bağıranlar mədəni, sivil, İsrail dövlətinin deputatlarıdır. Budur mədəniyyət. Budur mədəniyyət. في تركيا وفي الشمال التركي خبرك نسيت اذنك اننا bu qadın fişi verin çıxarın deyə bu qadını dışarı indi baxın görün bu qadın kimdir dünya İsrail'li milletvekili Tali Gottlieb'in skandal çağrısını baş sağlığı verməyə mane olan bu qadındır dostlar Bugün tələbə deyir ki, Fələstinə atom bombası atın. Cəhənnəm silahları işə salın. Baxın. Konuşuyor. Simxata Xaqan ismi xalatsət mikan. Likud partisinin üyesi olan vəkil sosial medya hesablarından defalarca ülkesinin Gazze'yi haritadan silmesi yönünde çağrıda bulundu. Yalnızca Orta Doğu'yu sarsan bir patlama bu ülkenin itibarını, gücünü ve güvenliğini yeniden tesis edebilir. İsrail'in cephaneliğindeki her şeyi kullanması gerekiyor. Sizden her şeyi yapmanızı ve düşmanlarımıza karşı kıyamet silahlarını korkusuzca kullanmanızı rica ediyorum. Gazze'yi haritadan silelim. Sağcı vekil aynı zamanda Hamas saldırılarına cevap olarak Orta Doğu'yu sarsacak kıyamet günü füzesinin kullanılması gerektiğini söyledi. Kadırlar yada saklayın. O Fələstinimizə düşmən kimi göstərib İsrail qardaş kimi təqdim eləmək istəyənlər Bu kadınlara yaxşı-yaxşı baxsınlar. Sonra başlayırlar yazışmağa. Hüseyin İnan, Fuad Bürhan'dan bu videonu istəyir. Sonra Zaman Piriyev, bizim qardaşımız daxil oldu söhbətə. Ki, qardaş, bu videonu mənə şəxsiyə göndərə bilərsinizmi lütfən? İstəyir. Bu videonu yayırıq biz. İndi Zaman bəydə görürüz. Çünki Zamanın çox xəbəri yoxdur. Tamillə qulağımı. Çox gülünc aparırsınız özünüzü. Məclisdə fərqli millətlər var. Və təsəvvür edin, bizdə də erməni oturub belə danışır, nə deyəcəksiniz? Demokratiyadan da bəhs etməyin, onun dısı belə sizə aid deyil. Bu adama qandırırlar ki, ay qız, sən yalan danışırsan, ey, bu ərəf deyək bu birincisi. İkincisi, göstərirlər İsrail parlamentində baş verən hadisələri, Bu Tamilla Qulaminin əzəm vətənlər, anlayışına bir baxın. Deyir ki, çox gülüşdür, özü aparırsınız. Məclisdə deyir, fərqli millətlər var və təsəvvür edin, bizdə də erməni oturub. Başa düşmədim. Bizdə erməni olsa, Ermənistanda zəlzələ olsa, biz erməniyə baş sağlığı vermək imkan verməliyik. Tamilla, sən özün ola bilər, vəhşiləşmirsən. Sən ola bilər ki, o kişi dediyin gədə ilə itirmişsiniz ağlınızı, ola bilər. Mənim millətim siz deyən deyək, ay baxa, siz bizim millətdən deyilsiniz. Bizim millət, bəli. Biz erməniyə köməyə getdiyi, başlayalı vermək nədir?
Azərbaycan xalqı bilməlidir ki, bugün Azərbaycan televiziyalara dırmaşan və özünü isə siyasəti kimi tanıdan bu qadının səviyyəsi nədir? Düşüncəsi nədir? Bu ağlan, bu əxlaqla Azərbaycan insanlarına bunlar ağı verirlər. Baxın. Haq qazandırır. O İsrail parlamentində o həyasızlıq ilə qadın haq qazandırır. O düz edir də o baş sağlığı verməyə qoymur. Baxın, bu adamın düşüncəsi budur bu tabelə deyilənin. Yaxşı ki, dostlar, söhbətin bu yerində Nigar Ögedəy xanım işə qoşulur. Nigar xanımı salamlayıram. Nigar xanım burada rəsmən döyüş verir. Qandırmağa çalışır. Bu Tamillanı qandırmağa çalışır. Nigar xanım yazır. Bir nəfər də Fələstin deyil, bütün Fələstin deyil. Nigar xanım hələ fərqində deyil ki, bu danışan hərəb deyil, Yahudi, İsrail politoloğudur. Tanımır da Nigar xanım. Elə bilir ki, doğrudan da Fələstin. Deyək ki, bir nəfər də Fələstinli deyil. Dövlət maraqlarımız çocuqları öldürənləri alqış tutun demir. Azərbaycan Filistinin torpaq bütünlüyünü tanıyır. Bugün belə dəstəyini açıqladı. Xocalı və Kepsəni yaşayan bir ölkənin Kepsəni başa düşmədim. Xocalı və nəsə yazırlar, bir əlifbət oxuya bilmirəm. Yaşayan bir ölkənin insanları körpələrin soyqırımına dəstək verməz. Ortada bir qətliyəm var. ABD kongresmənlərinin yarısı yəhudidir. Azərbaycan və Türkiyəni soyqırımçı olaraq dəyərləndirir. Fox News və dünyanın nəhək media qurumları da yəhudilərindir. Amma heç bizi savunmurlar. Bəli, dövlət maraqları önəmlidir. Həm də çox önəmlidir. Azərbaycanda bu konuda Türkiyə ilə bərabər yürüyür. Bəli, düz eləyir. Parasın verər, silahını alar. Amma zalimə də alqış tutmaz. Xəstəxananı vurub, bunlar hamısını Nigar Ögedəy yazır. Özləri vurdu deyən bir İsraili var. Deyir, xəstəxananı vurub, özləri vurub deyən bir İsraili var. Və buna da inanan bir sürü insan var. Çox gözəl ifadə edib bu sürü məsələsində, Nigar xanıma qədər gözəl deyib, buna inanan bir sürü insan, heyvanla, bunların gözləri var, görməz, ağılları var, dərk eləməzlər. Allah onları heyvana bənzər yaradı, bəli. Azərbaycanda onda soyqırım yapaydı, İç üçün gözləməyəydi. Ona görə mən deyirəm ki, Azərbaycandan İsrail öyrənməlidir adamlığı, insanlığı, kişiliyi, mərifəti, müharibə aparmaq qaydalarını. Mərdliyi bizdən öyrənməlidir İsrail və Amerika. Dünya bizdən öyrənməlidir. Nigar xanım sonra ora bir kadr atır. İsrail vəhşiliyini sübut edən. Xəstəxana necə vurulub, haradan vurulub. Amma Tamilla israrlıdır. Tapşırıq alıb axı. Mütləq bu təbadə aparmalıdır. Baxın. Dostlar, mən çox vacib bilirəm, ona görə bugün sizə vaxtınızı alıram. Bu məsələ ətrafı izə olunmalı ki, tamaşaçı Azərbaycan xalqı bilsin, sosial şəbəkələri başlı-başlı buraxma olmaz. Nigar Ögedəy yazır, durum budur. Bu körpənin susu nə? Şəkili qoyub soruşur. Arap və müsulman olması mı? Bu cocuq terörist mi? 50 ildir bu insanlara bunu yapırlar. Körpə uşağı qanına qaltan eləyiblər. ABD, Amerika Birləşmiş Ştatları, yəhudilər belə buna etiraz edir. Bəli, Amerikada, dediyim kimi, yəhudilər buna etiraz edir. Nigar xanım, Tamillanı qandırmaq üçün, yay qız, yəhudilər özləri buna etiraz edir. Sən nə danışırsan? Amma qanmaz ki, adam başa düşməz. Bu cocuğun suçu nə? Nigar xanım soruşur. Mənim için Xocalıda öldürülən uşaqdan fərqi yoxdur.
Bu da insanlık bir böyüğü budur. Mənəviyyə sahib olmaq budur. Digər ölkədəki kimi, Tamilla kimi PKK-da ölü qıva kimi yox. Kimlər siyasətçi adlanır Azərbaycanda? Bunların tək suçu müsəlman olmalarıdır. Digər harim şəkilləri yayır və rəyində bildirir. Çocukların dini irq olmaz. Bunlara terörist deyirlər. Digər xanım yerə yazır. Körpələrə, uşaqlara qarşı törədilən qətliyam soyqırım qəbul edirəməz. Zaten postumun ilk tam ilə yazır. Nigərə göz cavab verin yer xanıma. Deyir, körpələrə, uşaqlara qarşı törədilən qətliyam soyqırım qəbul edirəməz. Zaten postumun ilk yorumu mənim bu konuda yazmışam. Kimliyinə nasıl olmayaraq, amma bütünlükdə İslam adı altında da gərək kimsə manipule etməyə. Nə deməkdir dostlar? Bu adımlar İslamın düşməni deyil bunlar. Bunlar İslamın düşmənçiliyini eləyirlər. Küsət şübələrinə indi siyonistlərin tapşırığını yeritirirlər. Baxın. Kim manipule eləyir? Başa düşmədim mən. Mən deyirəm ki, qanunu pozmayın, BMT-nin qərarlarını əməl eləyin. Fələstin xalqının dövlət yaratmaq hüququnu tanıyın. İsrail tanımı bomba tökür. 50 ildə öldürür. Burada Xaqanın Xudavəyev adı qardaşımız qoşulur və soruşur. O videoya baxmısınız? Diqqət edin ki, verən dostlar. Danışan kimdir bilirsiniz? Niyə Fələstinə iftira atıb İsrailə qazanc gətirmək istəyirsiniz? Bununla nə əldə edəcəksiniz? Tamirliyə sorur, sual verir. Deyirsən, baxmısan o videoya? Əlbəttə baxıb. Bilir. Amma belirsə belirək ki, bura qədər o tərtədən danışa deyirək ki, bura qədər ilham edə bilməyibdir. Bundan sonra bilib ki, yetər mi görməyib? Demək, cinayətkar ilham edir. Cinayətkar da məsuliyyət daşıyır. Burada da Tamela deyək ki, bura qədər bilmir. Burada bildi mi? İndi görün Tamelanın reaksiyası necədir, baxın. Tamela qulağımı yazır ki, buna sual verir ki, nə əldə edəcəksiniz? Tamillə qulamı həyatsız zəxsində bir qadına yaraşmayan formada cavab verir. Qrant. Güya yalan deyir. Güya yalan deyir. Bax, güya lağ eləyir, qrant. Amma doğrusun deyir. Çünki bir normal adam, ən azı tərbiyəli adam, bilə-bilə yalan danışmaz. Yalan, dediyinin yalan olduğunu bilən kimi dərhal durar, üzr istəyir ki, bağışlayın, mən yanılmışam. Mənə bunu Ərəb kimi təqdim eləmişdilər. Halbuki savadı var, Quraminin savadı var. O proqrama baxır, gözə, bunu sələ əla bilir. Görür ki, danışan üstündə yazdırıb, Yerusəlim, İsrail. Yox, onlara da, onun tapşıq verənlərə lazımdır ki, o bunu tələxsünlük kimi təqdim eləsin. Çünki onun İsrailli olduğunu biləndə Azərbaycan xalqı. Buna bilir axı, mənim xalqım kimə nifrət eləyəcək. Başa düşdünüz, oyun buradadır. Baxın. Deyək, qrant alacaq. Bu çox gözəl yazışmadır. Xaqanı Xudavəyə deyək cavab verir. Nə əldə edəcəksiniz, özünüz bilərsiniz, amma haqqı itirirsiniz. Bu haqqanan adamdır bu adam. Bu nə qanı haqq nədir? Bu nə qədər iman nədir? Bunlar Allahsızdırlar. Gültəkin Hacı Bəylidir, budur. O özünü yatsı adlandıran bir var, Fuad Qəhrəmanın arvadı. Bunlar... Azərbaycan xalqın qadınlığına ləkədilər, insanlığa ləkədilər. Ona görə bu əxlaqsı təbəqədə aparırlar. Tamillə qulağımı yazır ki, deməli, Ruslan Bəşirli, üzr istəyirəm, Ruslan Bəşirli burada deyəsən, qoşulur söhbədə, üzr istəyirəm mən. Ruslan Bəşirli birbaşa yazır, onu deyən fələstinli deyil axı, İsrailli siyasi şəhərçidir. O politolog dərsdən mədəlində kitablar yazıb bu barədə. Ruslan Bəşirli konkret Tamillə məlumat verir ki, bu Ərəb deyil, İsraillidir. Tamillənin cavabına baxın. Dirəşib, deyir Ərəbdir. Deyir Ərəbdir. Baxın dostlar. Tamillə deyir ki, Ərəbdir. Tamillə Ərəb olduğundan bilirsən sən. Bəlkə əlamətin deyəsən camiqatda bilək ki, onun
Arap oldu mu adam bile? Adam özü deyip ben İsrailliyim, Yeruşalim'denim, İsrailliyim. Şimdi bir saat takdim edeceğim esas videonu. Hamı gördü mü şimdi? Bu kadın ise sosyal şebekedeki bazı cahillerin çoğunluğuna istifade edeyim. Dezinformasiya yalanı yayır. Ruslan Bəşirli deyir ki, o video məndə var. Mənə Yahudi olduğunu dedilər. Videonun əvvəlini izləmək lazımdır. Fələstində hansı dövlət var ki, ərazisində etnik təmizləmədən danışsın. Qandırır ya qız, ya qız. Qan başa düş. Fələstinin sözü deməz axı. Etnik təmizləmə aparacaq. Məlumdur ki, belə ittihamlar İsrail haqqında var. Bu arada Türkiyə İlətişim Qəzzada xəstəxananın İsrail tərəfindən vurulmasını faktlarla sübut edib. Ruslan Bəşirli Tamillərini qandırmağa çalışır. Zərərin yaxsından qatırmağa çalışır. Çay qız, yanlış yoldasan, bu ərəb deyil. Sonra Emin Tanrıverdi yazır ki, Ruslan Bəşirliyə, bunların bu qədər işğalçıya dəstək vermələri imansızlıqlarının göstəricisidir. Allah Rəsulü dediyi kimi, insan sevdikləri ilə bərabər həşr olacaq. İman nədir, zad nədir? Bunların əxlaqı yox da, valla. İman nədir? Bunun qanı iman nədir? Bu da Allah tanımırlar ki. Bunlar Allah tanısaydılar, tərtərdə sən əsker və zabit ol, lom soğan, elektrik verib öldürən, zorlayan alçaq gedər cinayətkərləri müdafiə edirdilər. Ruslan Bəşirliyə Fuad Burhan yazır ki, adamın adı Oleg Epşteyndir, Yahudidir. Görün, İsraili qınayacaq. İndi bu dedilər ki, ay Tamilla, bu Yahudidir. Görək, Tamillanın reaksiyası necədir? Sonra Ayşə Mürsəlovadı bir başqa qadın daxil olur dostlar. Ruslan Bəşirliyə görür nə yazır. Deyirəm nədir? Brainwashed insanlar, yəni beyni yürümüş insanlar. Bu millətə nifrətindən dolayı hər fake informasiyanı verirlər. Deməli Ayşə Mürsəlovada bilir ki, bu qız, qadın Tamilla burada yalan yaymaqla məşğuldur. İzah edir. Bunun kimi çox adam mənə dedi ki, videolar var filan. Dedim, ay insan, at baxım. Mən onların dilini bilirəm. Atmadı, qaçdı, getdi. Hər hansı bir feedback belə gəlmədi. Yəni, geri dönüş olmadı. Demək ki, nə imiş? Üstə çıxmaq üçün hay həşir salıb. Sonra bilmədiyi bir şey haqqında cavab alanda qorxub qaçırlar. Özləri oxumur, baxmır, araşdırmır. Təxminən 3 il əvvəl mən də tam başqa düşünürdüm. Amma müəyyən şeylər oxudum və izlədim. Həyatda nələr var imiş, anladım. Özümdən misal çəkdim ki, bəlkə həqiqətən də biri hərəkətə keçər. Danışanda elə danışırlar ki, sanki bunlar patriotdur. Üstəbib. Biz də vətən xaini. Çox gülüşdürlər həqiqətən də. Buna görə də fake informasiyalar verib, insanların zəif yerlərindən, patriotizm damarından tuturlar. Gözəl yazıb qızınız. Bayaq biri mənə deyir ki, niyə dəmir parçası medal vermirsiniz qazilərə? Təsəvvür edin, şəhətin məni edir. Yəni siz bu beyində olan şəxsdən nə kimi doğru təfəkkür gördüyürsünüz? Bu patriot oldu, biz vətən xaini. Baxsan, nə informasiya müharibəsində iştirak edib, nə yaxınında qazi şəhid var. Nə özü şəhid və qazi ailələrinə yardım edib. Heç kimi faydası olmayan adam, amma ağız dolusu patriotizmdən dəm vurur. Bu media daimi inkişafda olan savadlı jurnalistləri ilə dırnaq arası bircə insanlara necə təsir edəcəklərini çox yaxşı bilir və acıyıram o şəxslərə ki, brainwashed, yəni beyni yuyulmuş və ignorant olaraq həyatına davam edir inkarcı, ignorant, yəni inkar edənlər. Qanmır deyil, dərk eləmək istəmir və deməmən həqiqəti. Ruslan Bəşirli, bəli, videonun tamamını izlədim. Yahudi politologdur. İsraildə müsəlman və xristiyanlara təzyiq edilməsi ilə bağlı sual verilir. O da Azərbaycanı iddiam edir. Bu Yahudi içinə deyirlər ki, adın nədir? Deyir, Azərbaycan ermənilərə qarşı soyqırım edir. Etik təmizləmə aparır. Bunu Tamil də görür. Tamil onu qıraya bilməz. Çünki iddi eləyirlər İsrailə. Həkilər, baxın. Elnur Vəliyev Tamillə Qulamini qandırmaq üçün adamın şəkilini atır bura. Həmin o Epşteyni, Mepşteyni nədir? Baxın, fikir verin. Nuraddin Xoca daxil olur söhbətə.
Bizim xəstələr bunu eşitməz. Nurəddin Xoca bilməyəm, indi xəstə qulağını, xəstə bilirsə ki, o müalicə eləyə. Tamilə qulağının cavabına baxın. Hamımız uşaq qətlini pisləyirik. Körpə, İslam deyib, manipulasiya etməyin. Girəşi bir adam. Amma hərdən bir öz mənafiyinizə də yanın. Bunlar kimi şərəfsizlərdir o uşaqları da böyüdən. Erməni xislətlilər. Millət, bu qadını məhkəmə verib, bunu cəzalandırmaq lazımdır. Mən burada müraciət edirəm Fələstinin Azərbaycandakı nümayəndəliyinə. Azərbaycanda yaşayan müsəlmanlar, bu əxlaqsız qadını verib məhkəməyə cəzalandırmaq lazımdır. Bunun ruhunu itlər yeyib. Baxın, gör nə deyir? Deyir ki, amma hərdən bir öz mənafiyimizə dayanın. Güya ki, bu dövlətçilik üstündə bu şey eləyir. Amma dana baxın, bunlar kimi şərəfsizlərdir o uşaqlara da böyüdən. Uşaqların ölümünə haqq qazandırır. Bundan sonra gələn qadınlar bayaq zaman bayaq dedi ki, daha dəhşətlidir. Tamillə deyir ki, öyle uşaqlar var ha. Onu da bu İsrailiyə ərəb deyə bir yaxşı bir xasından deyir, bu ərəb Azərbaycana böhtən atan bu ərəb İsrailiyə deyir. O deyir, böyüdü də bu uşaq ölü cəhənnəmə ölsünlər. Bunun mənası budur. Sonra görün nələr baş verir burada. Mən bunu oxuyanda dostlar, mən burada hər şey gözləyirdim, amma bu qədər həyasızlıq gözləmirdim. Nə də həyasızlıqları? Adama faktı göstərdilər, adam dirəşib. Baxın, adama izin ilə mənməni göstərdilər. Adamın adını, soyadını, hər şey göndərirlər. Deyə, yox, bu ərəb dələstələm, qutadı getdi. Burada mütləq Azərbaycan dövlətinin xüsus orqanları işə qarışmalıdırlar. Sosial şəbəkələri belə başlı-başlı buraxım olunmaz. Qətiyyən, bu Tamillə qulamiləri yığışdırmaq lazımdır, vaxt çatıb. İstifadə elədiniz, qutardınız, bəttiniz, bəs də. Birazdan ziyan vuracaqlar. Əli Məmmətli adam daxil olur, yazdı ki, öz səhvləridir, xəstəxananın vurulması da. Burada indi diqqətə fikir verin, bu qədər yazan var, heç birinə Tamillə operativ reaksiya vermir. Burada bir qrup var, oturublar, İsrailin, siyonizmin tapışlığını zirəliyirlər. Əli Məmmətli deyir ki, öz səhvləridir xəstəxananın vurulması da. Video ilə subut etdilər. Yəqin ki, baxmışsınız. Mən sizə göstərdim indi Türkiyənin çəkilişi namusunu. Kim vurubdur xəstəxananı? Bu da həyasız zatı görür nə iş aparırlar. Tamillə dərhal deyir, kimin səhvidir? Göy bilmir də, baxın, hələ bir şey verin. Göy xəbəri yox, tanımır Əli Məmmədlini və bilmir ki, o nə yazacaq, bu nə cavab verəcək? Deyir, kimin səhvidir? Cavab. Çox maraqlı yazışma gedir burada. Əli Məmmədli yazır ki, Fələstinin təbii ki, Fələstinin təbii ki, özləri özlərin vurublar bilmədən. İndi Tamilliyə baxın. Bəyək soruşur ki, kimindir? Deyir ki, bu da bu. Mən də oxudum mediyadan. Eşidirsiniz? Ha, kişilər. Bu həyaslığa bax, ne bunlar da? Bəyək dedin ki, niyə soruşun kimindir? Bu deyədim, mən də oxumuşam, da sən deyəndirdir. Düzüb qoşublar, ağıllı başı qrup yaradıblar, troll dəstəsi. Ki, İsrailin burada cinayətlərini ötbasını eləyib, Fələstini düşməyəmək lazımdır Azərbaycan xalqı ilə. Azərbaycanı təhləmək lazımdır. Təhləmək lazımdır Azərbaycanı. Oyun budur. Əli Məmmədli yazı ki, Tamillə qulağımı atacam sizə WhatsApp-da videosu baxarsınız. Tamillə, tamam, dəhrə yazışır oyuna. Amma bu qədər burada ona qandıranlar var, heç mən cavab vermir. Tamillə deyir ki, mümkündürsə bu statusda rəyə də əlavə edə bilərsən. Ki, bura əlavə edə ki, güya xəstəxananı fələstinlər özləri vurub. Dostlar, çox böyük bir materialdır. Mən hamısını sizə təqdim edəmişəm burada. Ayrıca bunu yükləyəcəm, baxarsınız. Burada bəzi qadınları var. Mən istəyirəm o qadınların bayaq zaman bəyin dediyi bir də bu da vacib bir şey var. Burada dostlar, Əmrah Vətənsevər adı qardaşımız daxil olur və görür nə yazır. Üslubunuz yanlış, xanım əfəndi. Sənin statusunda dövləti aşağılayanla bağlı bir kəlmə də yoxdur. Yazın ki, İran tulaları İsrailə görə mənim dövlətimə söz edə bilməzlər və s. Hamını niyə bir çuvala qoyub cahil deyirsiniz?
Açın Türkiye ve dünya medyasını izleyin. Türkiye siyasilerin mövqeyine bakın. Bunlar hamısı cahil mi? Dövlətimdə söz deyən insanlarla ən birinci mən mübarizə aparıram. Türkiyədə yanımda söz deyən ağzına vuraram. İkincisi, İsrail bizim gözümüzə aşıq deyil, bizə yardım etsin. Bizim qara qaşımıza, gözümüzə aşıq deyil. İsrailin petrol ehtiyacının 40%-ni Azərbaycan qarşılayır. Hamı diqqətlə qulaq asın, xahiş edir, bu məlumatı bilməyiniz vacibdir. Burada İran və başqa faktorlar da var. İkinci Qarabağ müharibəsində bizə birinci ən çox dəstək verən Türkiyə oldu. Mediyası, silahı, dövlət olaraq açıq dəstək verdilər. Səsimizi dünyaya çatdırdılar. Türkiyənin adı yoxdur. Bir şey olur, o dəqiqə İsrail bizə dəstək oldu, İsrail belə etdi, elə etdi. İkinci Qarabağ müharibəsindən öncə Erdoğana qarşı mövqeyinizə görə tartışmışdıq. Bu ümitçilər, İqbal PKK nökəri, bunlar Erdoğan əleyhinə altdan-altdan, harada düşdü, təbad aparırlar. Liderinizlə də, yəni İqballa da. Amma nə oldu? Müharibədən sonra İqbal bəyin mövqeyi dəyişdi. Dünən gecə bir insanlıq su işləndi. Xocalı faciəsində itirdiyimiz insan qədər Fələstində insan öldü. Mən bunları belə seçirəm ki, siz fikir verəsiniz, diqqətli olasınız ki, adamlar hansı işə aparırlar. Bu məlumatlar da sizin hamımızın bilməyiniz vacibdir. Deyir, özü də yandırıcı bomba ilə fosfor bombası atıb insanları orada yandırdılar. Ölən İsraillər olsa da onu da qınayardıq. Deyir, İsraillər də ölsəydi o qədər, onları qınayacaqdıq. Amma siz çıxıb yazırsınız ki, Fələstini dəstəkləyən cahildir. Siyasətlə məşğul olan biri ən azından vicdanı gərək bunu yazmaz. Amerikalıların, İsraillərin bəziləri belə İsrailin yaptıqlarını lənətləyir. Siz isə insanlara cahil deyirsiniz. Onda Türkiyə iqtidarı ilə, müxalifəti ilə hamısı cahildir, eləmi? Qandırırlar. Tamirlərini qandırmağa çalışırlar. Bu qadının qanmaq fikri var, yoxdur. Yazıq bilmirlər bunu yazanlar. Sonra Anar Məmmədov yazır ki, bizim Fars başlara, Türk başlara demə bunu. Qoy öz xəyalı dünyalarında Fələstin üçün, Fars üçün vuruşsunlar. Siz də bu Anar Məmmədov kimi dostlar? Sözü yazan var, Fars başlı və Türk başlar. Mən Türk başam. Mən Türkiyəmi? Bu Anar Məmmədov Azərbaycanı çörəyən yiyən binamız alçaq. Kimdir? Bunu MTN araşdırıb tapı aldı. Bu deyə düşmən isimizdə oturmamısı bunların. Elvin Yusifov. Hansısa YLB-nin siyasi fəalının sözləri İsrailin törətdiyi məlum terroru haqlı çıxartmağa səs vermir. Bu da yazıq bilmir ki, bu Elvin. Bilmir ki, o danışan ərəbdir yoxsa İsrailidir. Tam ilə dirəşib ki, bu ərəbdir da. Tam ilə 5-6 adamdan sonra qoşulur. Mənə hər şeydə maraqlı öz ölkəmi maraqlarıdır. Dedim, bax, mənəsə bütün dələduzlar bu millətçiliyə gəlb sığınırlar axırda. Adam deməli, yalanı yayıb. Yalanı təksib edib, üzr istəmək əvəzinə. Güya kişinin qızı ölkəni çox istəyir də, bu qalan hamı düşməndir, cahildir, bir dənə bu istəyir Azərbaycanı. Tərlan Poladov, o erməni Elşad Həsənzadə yazır ki, Tamelliya, öz ölkəmizin maraqları kör-körənə İsrail tərəfini tutmağa üstünlük vermir. Elvin Yusifov, Tamelliya yazır, insanlığa qarşı törədilmiş terror dünyanın harasında olursa olsun haqq demək hər bir insanın vicdan borcudur. Tamelliya qulağına cavab verir. Mənim marağım olanda mənə qarşı terror törədənlər də susanlara qarşı susmaq, bir dəqiqə. Deyir ki, mənim marağım olanda, mənə qarşı terror törədiləndə susanlara qarşı susmaq mənim də haqqımdır. Bu da bunun əxlaqıdır. Dövlət səviyyəsində haqqlar danışa bilər. Dostlar, Fələstinlər doğrudan mı susublar? Ərəblər doğrudan mı susublar bizim haqqımıza?
bizim başımıza gelenlere. Hemşire bizim yanımızda olublar. Faktlar var. Mesela gösterdim size. Mahmut Abbas'ın İlham Aliyev'inden canlı film verdim ben size. Ama Tamil'le Gulam'ın tapşırık alıp halkın beyni yeritmelidirler ki Araplar bize düşmendiler. Müslümanlar bize düşmendiler. Bizim dostumuz istirahat zendime. Bizi tehleme istiyorlar. Dövlətçiliyimiz ara keçirib məhv eləmək istəyirlər. Xəzər xaqanı atdığı kimi. İmkan verməyəcəyik. Allahın köməkliyini darıxmayın. Deməli, əvvələ bu Tamillanın özünün bir insan kimi, o təbii ki, o siyasətçi deyil, o zorlanın özlərinin siyasətçi kimi sırmalan deyil. Adamın əxlaqı, düşüncəsi budur. Təndir arvatı hakimi danışır. Deyil, o vaxt kimi mənə susur, mən də susacağım ona. Halbuki bu da yalandı. Deməli, burada Elvin Yusufov daxil olur, deyir ki, mövqeyinizi ədalətli hesab etmirəm. Tamillə yazır, Ərəbin dərdinə Ərəb şeyxləri yansın. Artıq küsə qadrı kimi üzü istəyirəm, başlayıb değişmə cəmatla ağızda gələn danışır. Nəsə, yazırlar, yazırlar. Bunu siz hamısını mütləq boş vaxtda oxuyarsınız. Mütləq oxuyun. Ləman Oruzova dostlar daxil olur. Yaxşı ki, belə qadınlarımız var. Ləman xanım, o da Nigar Öcədə kimi çalışır ki, qandıra, başa sala bu qadını Tamillan. Ama Tamillan başa düşən deyil, çünkü məqsəd o deyil. Məqsədi xanım daxil olur. Yazır ki, biz Fələstinin tərəfini tutmuruq. Biz nə İsraildə, nə də Fələstində günahsız insanların ölməməsini istəyirik. Siyasi deyil, insani olaraq baxırıq məsələyə. Hansınsa anormal adı bəlli olmayan politoloğun açıqlamasına görə uşaqların ölməsinə göz yummaq da cahillikdir. Bəli, Tamillə elə bil Fələstin uşaqların ölməsinə sevinir. Sonra Zakir Ağayev qoşulur söhbətə, xeyli yazışırlar. Laman xanım görür nə yazır Tamilliyə. Cahil derkən, siyasətdə olan insan olaraq yəqin Cenevrə və savaş hüququndan xəbəriniz var. Laman xanım özü sabahdır, elə bilir ki, Tamilliyə də bu kimi sabahdır. Sivil insanların ölümü savaş susudur. Onun mübahisəsi olmaz. O ki, qaldı bir şəhrəçinin çıxışına, odur şəhrəçilər hər yerdə var. Bir şəxsə görə ölən minlərlə məsum körpələri, yaşlı və qadınları göz ardı edək, bu nədir siyasi insanın yanaşmasıdır? Tamillanı qandırmağa çalışırlar. Tamilla cavab verir Ləman xanıma. Bu suala digər əylədə cavab vermişəm, təkrara ehtiyac yoxdur məncə. Hətta kimsə şərh yazmazdan öncə də yazmışam. Əvvəlcə də nə yazmışam mən bunu? Demek dezinformasiyanın yayıb yalanı. İstiyi yönelde yani uşağa göğe mən vətənə sevirəm, neyin edirəm belə. Neyse, burada gedir. Xeyli, gözəl yarışmalar burada. Mən dostlar açığı burada bir şeyə təəccübləndim. Bir insana istəyirəm, ya bilirəm ki, Bəsli İsmail bizə baxır indi. Mən burada Bəsli İsmail'in adını görəndə təəccübləndim. Çünki Bəsli İsmail'i biz şairə kimi tanıyırız. Bir ədəd şeylərini göndərmişdi mənə. Mən onun bir şeirini, ya iki şeirini təqdim eləmişəm. Görünüb böyük səhv eləmişəm. Bəsli İsmail şairədir. Gör, müəllimə gör nə yazır? Fələstin cəhənnəm olsun. Biz onu görmədik çətin günlərimizdə və görmürük. Fələstin 50 il özü başına bomba tökülür. Bəsli İsmail güya şairədir, güya müəllimədir. Mən çox təəssüf edirəm ki, bu adamın şeirini mən səsləndirmişəm efirimizdə. Mən əvvəl inanmadım ki, bu ola. Getdim onun şəxsi problemi yoxlamağa, baxın. Ki, bu Bəsli İsmail kimdir? Təqiqləşdirmək istədim dostlar. Gördüm ki, həmin Bəsli İsmaildir. Bir şairədin, bir qadının cəhənnəm olsun Fələstin deməyini
Mən yaraşdıra bilmədim. Nə şair, nə qadın, qadına, insana yaraşan bir şey deyil. Və burada ona irə tuturlar ki, bəs, ay bəsdi xanım, Fələstin 70 ildir işğal altındadır, ancaq humanitar yardımla yaşayır. Fələstin Azərbaycan rəsmi dəstəkləyib. Sizdə islamofobiya var. Bəsdi İsmailin, şairənin, müəllimənin şişə cavabına baxın. Sən mənə ağıl vermə. İlk başlayan odur. Cavabını da aldı. Necə yardımla yaşayır ki, Həmas kimi terrorsu bəsləyir. Erməni dostu mənim düşmənimdir. İslam da səninki kimilərin qalxanıdır. Əsas fikir budur, dostlar. Mən bəsli İsmailin şeytana uyduğunu bilməmişəm. Hamıda üzr istəyirəm ki, belə bir insanın şeirini məsələ təqdim eləmişəm. Günahımdan kesin. Bu adamlar İslam düşmənləridir. Görün, içimizdə nə qədər çibanlı yara var, ilim verən yara var, dostlar. Fikir verin. Deyir, İslam da səninki kiminin qalxanıdır. Bunlar elə başlayırlar ki, ki mənə bağışlayın, hər şeyə asıb otağa tövmək, müasirlik, mədəniyyətdir. İslamı ona görə belə yuxarıdan, baxıb, ikranla yanaşırlar. Güya burada da nəyəsə subut eləmək üçün Tamilli atıb, ki, buna baxın, mən də verim ekranı, baxın. Nə var orada, nə görürsünüz? Göydə raket gəlir, tüşür partiyi, göydə vururlar. Heç bir mənası yoxdur, yəni xəstəxana heç vadiyyatı yoxdur. Çox indi vaxtı zalmayacaq, dostlar. Nəhayə gəlir o yerə ki, bilə görək. Doğrudan mı bu danışanın kim olduğunu Tamilli Qulami qanmayıb, bərə düşünməyib? Власти Израиля сейчас говорят, что их главная цель на сегодняшний день это полный. Diqqətlə baxın görün dostlar, bura qulaq asanda bu danışanın kim olduğunu bilmə bilərsənmi? Fikir verin. Значит, уничтожить Хамас, не оставить от него и следа. А кто такие, собственно, эти представители Хамас? Почему это движение такое сильное? И реальна ли цель Израиля? Об этом прямо сейчас поговорим с Аликом Эпштейном, автором множества книг и статей о Хамас, социологом и культурологом. Эштейн кимнә? Tamilli Qulamını baxıb, Alek Apşteyn, eşdiniz, deyib da adam, özünü təqdim eləyib. İndi görün, bu Yahudi iti görün nə deyib, baxın. Ологом, здравствуйте. Здравствуйте, рад вас слышать. Мы должны обеспечить хоть какую-то безопасность. Я уже сказал в другом эфире на этой неделе. Между Абхазией и Грузией тоже мира нет. Но тех и такого ужаса, который был в Арцахе. Стоп. Арцахта олан нейру дәхшетлер ки олуб, бахын, дослар. Mən xaric edirəm buradan, prezident aparatından, xüsusilə də orada ədalət verir, dedi, kimdir o partiyalarını işləyən? O İqbal Ağazadiyə sənəd imzal atdırırsa, bilin ki, kimlərlə yan-yanasınız. Həssən vətənlər, efirdə gördünüz bu adam Azərbaycan dövlətini, Azərbaycanın prezidentini aşağılayır, təhqir eləyir. Bu yaramaz alçaq adamı Tamilli Qulami, İqbal Ağazadə mənim xalqıma ərəb kimi, fələstinli kimi təqdim edir və xalqlar arasında düşmənçilik səbbağa çalışır. İsrailə açıq itlik köpəkli eləyirlər haqsız yerə. Haqlayır qo itli olsun, nə olar? Gəlsin, əgər onu yaxşı yeminiləsə, hürsün orada istədiyi qədər. Amma yalanla hürməyə qoymaram mən. Baxın, görün, bu adamın əvvəla İsrailə olmadığıdır. Qanmamaq mümkündür mü? Bunun bizim haqqımızda İlham Əliyevin haqqında dediklərinə baxın. İsraildən, чтобы в Арцахе не осталось ни одного армянина, этническая чистка, и президент Азербайджана топчет флаг Арцаха и показывает Азербайджан по телевидению. Это как бы да, другая ситуация. Но тех и такого ужаса, который был в Арцахе, исрительтем, чтобы в Арцахе не осталось ни одного армянина, этническая чистка, и президент Азербайджана топчет флаг Арцаха и показывает Азербайджан по телевидению. Это как бы да, другая ситуация. Мы хотим жить в мире. Мы хотим жить в безопасности, никому не хотим устраивать никаких этнических чисток. Мы не Азербайджан, мы не Азербайджан, мы не Азербайджан. Том Мэммедов. Пожалуйста. Кишинин хейфини кадыннан алмазлар. Мэн сизи киши билирдим. Курбан Мэммедов. Кишинин хейфини кадыннан алмазлар. Мэн сизи киши билирдим. Мэн чыгышларымдан биринде бир дефе кейд этмиштим ки,
Eğer bu işte xəyanətkar yoxdursa, mən bunu bir daha qeyd etmək istəyirəm. Eğer bu işte xəyanətkar yoxdursa, niyə görə işkəncələrə məruz qalınırdı? Mən deməmişdim işkəncə verilmişdi, yaxşı olmuşdu işkəncə verilmişdi. Mən burada qeyd etmişdim ki, o işkəncəni verənlər demək ki, xəyanətkarlardılar. Burada qeyd etmişdim ki, o işkəncəni verənlər demək ki, xəyanətkarlardılar. Burada qeyd etmişdim ki, o işkəncəni verənlər demək ki, xəyanətkarlardılar. Bəlkə xəyanətkar olmayıb burada. Xəyanət faktoru da var. Əlbəttə var. Hissədə xəyanət faktoru. Əlbəttə var. O sözümü isə fərqli şəkildə nümayiş etdirib, eğer orada xəyanətkar yoxsa niyə işkəncə gördülər? Mən işkəncə gördülər deməmişdim. İşkəncəyə məruz qalmışlar. Bəli, Azərbaycan dilini bilməyənlər təəssüflər olsun ki, bunu fərqli şəkildə yönləndirdilər. Da qeyd etmişdim ki, o işkəncəni verənlər demək ki, xəyanətkarlardılar. Da qeyd etmişdim ki, o işkəncəni verənlər demək ki, xəyanətkarlardılar. Əgər orada xain olmayıbsa, xəyanətkar olmayıbsa, nədən bu qədər insan işkəncəyə məruz qalıb? Mənə cavab verə bilərlərmi bununla bağlı? Xəyanət olmayıbsa, xain olmayıbsa, niyə bu qədər insan işkəncəyə məruz qalıb? Orada xəyanətkar da olub, xain də olub. Orada xəyanətkar da olub, xain də olub. O 369 nəfər cəlb olunanların içərisində erməni tərəfə işləyənlər var idi. Mənim aldığım məlumat və bizim araşdırmamızın nəticəsində prosesi durduranlardan və istintaqın alınması və geri verilməsi, həm də daxil tədqiqatın dayandırılmasında belə Xanlar Vəliyevində bu və ya digər şəkildə rol olub, yəni müsbət rol olub. O cümlədən Hikmət, birinci Xanlar Vəliyevə məruz edən Hikmət Həsənov olub qanunsuzluqlarla bağlı. Xəyanət faktoru da var. Əlbəttə var. Bir hissədə xəyanət faktoru. Əlbəttə var. Orada xəyanətkar da olub, xain də olub. Orada xəyanətkar da olub, xain də olub. Hakimiyyət məni işgəncə ilə seçim qarşısında qoyub. Kimi deyirsəniz, qurban verərəm. Kimi deyirsəniz, qurban verərəm. Kimi deyirsəniz, qurban verərəm. Hakimiyyət məni işgəncə ilə seçim qarşısında qoyub. Kimi deyirsəniz, qurban verərəm. Orada xəyanətkar da olub, xain də olub. Orada xəyanətkar da olub, xain də olub.